Hər kəs salam. Velosipedi satıram. Kim istəsə əlaqə saxlasın. Dediyim kimi reduktorun qiyməti ayrıdır. Velosipedin və ot çalanın. Kim istəsə əlaqə saxlaya bilər. Reduktoru 100 manatdır. Dediyim kimi avtomat qazdır. Kim istəsə əlaqə saxlaya bilər. Hamısı belə 400 manata satılır. 70 kubdur. 68-dir, 70 kub gedir. İş malıdır. Kim istəsə yaza bilər 400 manata. Hər şey üstündə verilir. İş malıdır, yenə də deyirəm, işə gedib gəlmək üçün. Bunu satıb inşallah mən başqa şey alasıyam. Velosiped, dağ velosipedi Trek Marlin 6 Gen 2 alasıyam. İnşallah 8 də ala bilərəm. Trek. Tam dəqiq bilmirəm, axır Trek alasıyam. Ona görə bunu satmaq məcburiyyətindəyəm. Kim istəsə əlaqə saxlasın. Polnu bak çox tutur. Çox tutur deyəndə bu polnu bak benzindən Nohur gölə get gəl paşlı. Neçə kilometr yolla getmək olur. Yoxlamamışam tam dəqiq. İş malıdır dediyim kimi. Kim istəsə əlaqə saxlaya bilər. 400 manat nağdı. Kredit yoxdur. Yəni 400 manata nağdı. 40-50 aparır sürət. Mən minəndə 70-80 aparır. Kilo çəki söhbəti var. Bir də yolun şeyi. Nətər deyim? Yolun quruluş qaydasına görə dəyişir sürət. Ağır adamı 40-50 aparır, yüngül adamı 70-80. Kim istəsə deyə bilər. 450 manat satılır. Kim istəsə müraciət eləyə bilər. Sağ olun, var olun.